Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Emektar artist Niftullah Əsgərov əməliyyat olunacak. Biri az akşam azı istinadan haber verir ki, aktör xərçəngdən əziyyət çekir. Bu haqda aktör Müşfiq Şahverdiyə məlumat verib. O bildirib ki, Niftullah Əsgərov mədəsindən əməliyyat olunacak. Niftullah Əsgərov onkoloji xəstəlikdən əziyyət çekir. 2 gün sonra əməliyyata girəcək deyə Müşfiq bildirib. Qeyd edək ki, Niftullah Əsgərov bir müddət əvvəl ürəyindən əməliyyat olunduğunu demişdi. O bildirib ki, ürəyinə stent qoyulub. Xatırladaq ki, aktör Qərib Cinlər Diyarında bu əhvalatı Minami İs İntiqam Bayram Axşamı kimi filmlərdə rol alıb Allah şəfa versin. Amin, amin.